Qəbələli dağları çəkirəm. Mənim balam gedib velosipedlə. Ay maşallah. Ay. O burdan gəldə velosipedən düşür yoxsa da velosiped? Yo, sürür. Bu velosipeddən düşəndir. Bu maraqlı kadrları mən qeyd edirəm mavi kanal. YouTube'a koyacağım inşallah. Bunu YouTube'a koyarsan. He, çekirəm inşallah. YouTube'a koyacağım. Bakarsınız. Rauf İlyasov yazarsınız YouTube kanalında. Gelersiniz ki Mercedes necə dağlardan, necə Alman kəlləsi də, Alman kəlləsi. Yavaş yavaş. Darıq, darıq, darıq. Bir şey diye boşdaşdır. Deyədi, düşüb götürəydi. Hə, nə çox onu deyim, problem yok. Deyəcəm, icazə verirsən deyim, hə? Əlbəttə ki, əlbəttə. Necə problem mani yol onu deyəcəm. Bunu aldı getirdi, xanika şeydi. Bilirəm, gələcəkdə kimsə fikirləşsə ki, bura yol çəkir. Mümkün olan şeydə öyrək bir yol çəkmək. O həyatının ən böyük şərfini eləyər. Ona nə qədər pul tökmək. Cəmaat 9 ilə məsələ kətdə qutarır, hə? Hə. Sonra 11-i harada qutarır? Sən uşaqların al təhsil olan var? Hə. Böyük oğlum da al təhsil. Orta yer oğlum da al təhsil. Siz kətdə qubaya necə çoxdur? Oğlum da orta söz təhsil. Pedagoji təhsil. Əlaçı. Gəlin sizin kətdən Qubaya neçə kilometrdir? 100. Ay, 100 kilometrdir? Hə. Ay da, dünyanın başı.